Kim təşkilatçılığı ilə iqtisadiyyat və idarəetmə sahəsində tədqiqatçıların 4-cü beynəlxalq elmi konfransının açılışı olub. Dünyanın 112 ölkəsindən tədqiqatçıların iştirak etdiyi konferans təhsil, elm, innovasiya və sahibkarlıq mövzusunda panel çıxışlarla davam edib. Tədbirdə işğaldan azad olunan bölgələrin iqtisadi potensialı ilə bağlı seçilən tədqiqat işlərindən ibarət Qarabağda biznes mühiti və kiçik və orta biznesin inkişafı, Qarabağ və Şərqi Zəngəzurun iqtisadi inkişafında investisiyaların rolu və Qarabağ və Şərqi Zəngəzurun iqtisadi potensialının qiymətləndirilməsi adlı 3 kitab nəşr olunub. İyunun 26-sına qədər davam edəcək konfransda dünyanın müxtəlif ölkəsindən 50-yədək mütəxəssisin iştirakı ilə 12 workshop təşkil olunacaq. Eyni zamanda konferansın açılışında kitabların sərgisi təşkil olunub. Bir də yaşlı iqtisadiyyat və yaşlı maliyyə ilə bağlı dünyanın ən nüfuzlu mətbələrindən biri olan Springer'de artık kabul olacaktır. Orada neşr olunacaktır. Bu kitaplar, qeyd edeyim ki, həm Azərbaycandan, həm də Azərbaycanın sərhədlərindən kənarda olan alimlerin tədqiqatlarıdır ki, biz çalışdık ki, universitet olarak həm bu konferans çərçivəsində universitet saniyə işbirliği, eyni zamanda da işğaldan azad olmuş ərazilərin bərpası ilə bağlı bir töhfə verək.